Uşaqlar hansı dərsimizdir? Riyaziyyat. Bəli, bizim riyaziyyat dərsimizdir. Biz bugün riyaziyyat dərsindən dərsimizin adı nədir? Üç rəqəmli ədədlərin toplanması yeni olub və yüzlüklərin yarandığı hal. Mən belə bir yarışma təşkil etmişəm uşaqlar, qruplar arasında. Misallar yazmışam lövhəyə və siz qrup şəklində. Hər qrupdan bir nəfər gələcək. Məsəl üçün, Məryəmin qrupundan Məryəm gələcək öz sırasında. Məryəmin qrupu bu da birinci qrup. Sonra Dəniz gələcək ikinci qrup. Sonra oradan İlahə gələcək üçüncü qrupa. Üçünüzdə bir vaxta gələrsiniz, eləmi? İndi başlayaq mı? Hazırsınız uşaqlar? Hazırıq? Ürəkli demədiniz. Aferin, aferin, aferin. Başlayaq. Bir, iki, üç. Vaxt getdi. Vaxt getdi, başlayaq. Sən oradan gəl, sən buradan gəl qızım, sən də buradan gəl. Tez hər öz qrupasını tanıyır. Başlayaq tez. Siz də izləyin uşaqlar. Görün, səhv yazırlar, düz yazırlar. Cavablarına diqqət edin. Ay, sağ ol. Verim, əlin çatmadı. Keçidik bura. Tez, tez. Tez. Ay, sağ ol. Tez. Tez. Həsən, tez gəl. Həsən, tez gəl. Cəld, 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 cəld olmursunuz uşaqlar. Vaxtımız gedir. Cəld olmursunuz. Dəniz, sən qaldın. Dəniz, tez ol. Danış da, həsən, danış. Danış. Ay, sağ ol. 5, 10, 0 yazdın. 1, 10-luğu keçirdik 10-luğun üstünə. 9-un üstünə 2, 10, 1, 1 də yazdı 12. Yox, ay, sağ ol. Tez, tez, tez. Cəld ol. Bir yada, bir yada, mən yazaram. Sonra, aferin. Tez get. Birinci qrupa, uşaqlar, ikinci qrupanı dəniz niyə belə ləngitdi? Buyur, tez elə, tez elə, tez. Tez ol. Tez, tez olun, cəld olun, cəld olun. Vaxt gedir uşaqlar, cəld olun. Tez, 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 heç yarışım yoxşamır. Cəld olun biraz. Biraz ürəkli olun uşaqlar. Nə var ki burada? Biz keçmişik bunu. Neçə gündür bu dərsi keçirik. Cəld, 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 cəld. Cəld olun uşaqlar. Cavablar yoxlayın. Yerdə əyləşənlər hərə öz qrupasının cavabını yoxlasın. Görün, səhv yazmayıblar ki. Tez eləyin. Yarışmanın udanlar axıda Azərbaycan və Türkiyə bayrağını qazanacaqlar. Ay, sağ ol, təbrik. Siz kimdir qrupadan gəlsin? İdris, niyə qaldın? Cəld ol, cəld, cəld, cəld gəlin, cəld gəlin, vaxtımız getməsin uşaqlar. Cəld ol, cəld ol, digər cəld ol qızım. Yedi ilə dört, on bir, danış da, on bir. Bir yaz da, bir yaz sonra. Bir yaz, onluğu keçidik onluğun üstünə, sonra. Yedi ilə, üç ilə yedi neçə eləyir? Üçdən yedi. Yedin üstü üç gələndə? Mən on. On, bir də yadında? On bir. On bir. Yazırıq, burada bir yaz. Ay, sağ ol, mən gök yazın, ay, aferin. Aferin, decəl dur. Birin üstünə iki, üç, bir də yadda dur. Aferin, əylə, sonra.